18 dekabr tarixində Bakı, Gəncə və Sumqayıt şəhərlərində fəaliyyət göstərən stansiyalardan əldə etdiyimiz məlumatların təhlilinə əsasən həm çirkləndirici qaz qarışıqları, həm də dispertos hissəciklərinin norma daxilində müəyyən edilib. 19 dekabr tarixində səhər saatları üçün avtomatik stansiyalardan əldə etdiyimiz məlumatların təhlilinə əsasən təyin olunan hava keyfiyyət göstəriciləri norma daxilindədir. Meteoroloji şəraitin asılı olaraq gün ərzində atmosfer havasının əlverişli olacağı ehtimal edilir.